Herkese salam, Trigenta Septem kanalında Kesel Ata ve onun Xiyar oğlu macerlarına devam edirik. Yani kısaca Qadafar Ragnar yok. Axırıncı dəfə bölümü dediğim kimi iki yere bölmeli oldum. Çünkü çok uzun çekti bu seyahat. Alfheim'de elflerin məbədinə gelmişik ya kimisə məbədi de bilmirəm hələ ki. Çurla bir yerde. Ve orada kimisə axtarırıq. Qruadı nəsə belə bir kahindir, onu axtarırıq ki bizə yol göstersin deyəsən. Öyrəndiyi elflərin tarixi haqqında, Aqara elflər necə bölünüb, sən demə bölünməmişdilər, sən demə aralarındakı müharibədə haqlı tərəf yoxdur, sadəcə biz birinci bölümdə ilişdik, girdik məcbur, qatıldıq, təsir elədik gedişata. Ağ elflər indi üstünlükdədir, gördüyünüz kimi şığı basıb işlədirlər. Daha ətraflı məlumat üçün də geri əvvəlki bölümə baxasız. Baxmışsınızsa deməli danışmağa da ehtiyac yoxdur. Videodan əvvəl xatırladım ki, oyun seriyasının sponsoru tapın görək kimdir? Bəli, dəyişməz olaraq Kral Games. Kral Games.az PlayStation və kompüter oyunları üçün, əsasən də PlayStation oyunları üçün müraciət edəcəyiniz ən gözəl məkan. Ucuz, keyfiyyətli, ucuz dedikdə sərfəli şəkildə oyunları ala bilərsiniz PlayStation üçün, əsasən Kral Games.az Instagram səhifəsi var, saytı var. Əgər köməklik lazım olsa mənə yaza bilərsiniz. Link var videonun altında. Davam edirik. Getdik. Hə. Buradan sonra nə qayırdıq? Düşməli idi aşağı. Gəldi bir də mal kimi dayandıq. Burası bilmirəm nə qayırmaq lazımdır buradan sonra. Hə, gedək də. Getmək istəmirsiniz? Hə, bir buradan imiş. Hə. Tullan görüm. Qəşəy, amıq. O boyda yekə amıq deməli var imiş bacardığı nəsə. Hop. Getdik. Buradan hara? Yekə darvazaya. Gözdə, gözdə, gözdə. Səbir ol, çür. A, Diyan. Heç yuxarı qalxmamışdan əvvəl aşağı düşüb gəzə bilərik buralarda. Qoy birinci gəzək. Qoy birinci gəzək. Burası buradan hardan? Fikir verin, yol yoxdur. Göstərib də yol ama. Qayıtdıq sadəcə. Siz də mənim arxamca mal kimi, hə? Əla. Nəysə, sür gəl. Gəlin. Eşələnməyin mənası yoxdur. Gedək tapaq görə kimi axtarırıq, kimi tapırıq. Baltamanı bu arada, gəl görməyə. Aha, gördüm. Hədəfimiz var burada. Ya yoxdur. Yox, prosta bəzək kimi vurublar. Aha. Sağ, sol. Yuxarı, aşağı, yox teşne. Aç qapını. Qəşəy, mənzərəli yer. O zor. Necə də gözəldir buralar. Getdik. O, şkaf. O, Sindri. Qadirə inanırsan Sindri? Hə, əlbəttə ki, yox. Elədiyim şeyin mənası yoxsa həyatı yaşayacağımız yalnızca nənə? Həyatda yeganə mənası olan şey həyatımızı necə yaşayacağımızdır. Çox mənalı sözdür. Zırh üçün nəyimizsə var. Aha, aydınlama katı omuzluqları. Qüvvət bizdə 3-cü səviyyədir. Burada mənə var runik artır. Bu bizsiz nədir? Qüvvətimiz aşağı düşür, düzdür düşməyinə. Bu dəqiqə məsələn 16'dır da bizdə qüvvət 12'ye düşür. Savunma 20 qalır. Bəs bunun 2-ci səviyyəsində nədir? Qüvvət 20, savunma 28. Bunda nə qədər savunma 34? Savunma... Qüvvət. Aa, buna baxın, xarici görünüşünə də baxmaq olur bunlara, necə dəyişdiyinə. Görürsünüz? 54, 68, 68. Buzun oyanışı və alev kamçısı dərbələrə orta şans oranı ilə runik lütub sağlar. Bu şeylərdir, bildiyiniz runik saldırıları gücləndirən temadır. Nə dəyməz? Bekarsan sən yenə gəldin. Bu cool görünür deyim sizə, ha, bağlı dəri falan, işıqlı kristal.
Runik saldırılar durum etkili düşmanlara daha fazla etki, hasar verir. Bu ne verir bize? Runik saldırılar durum etkili düşmanlara daha fazla nesel verir. Məhz ne olub sənə? Qüvvət 20, burada da 23. Əslində qüvvət fərqi çox deyil. Nə fikir verin? Burada savunma 400, aha gözə görüm. 3-cü səviyyədə can qüvvət, burada nə verir? 4-cü səviyyədə. 3-cü şey yoxdur. 3-cü parametr yoxdur, amma burada 3-cü parametr də var. Ona görə bunu yaxşılaşdırmağın mənası var. Cüzə çeliyi istəyir. Amma o birisini yaratmağın mənası yoxdur. Mən elə gəlir. Qalxanlardan da bizə göyə bizim qalxanımızı verəcəkdilər, vermədilər. Bizim taxtığımız aksesuardı bu. Şansı artırır, savunmanı artırır. Hamısı 2x eləyir, 2 qat. Gəlin birinci siz nə eləyək? Birinci bunu eləyək. Hatta bir dəfə də qaldıra bilərik. Qalxan xarici görünüşü dəyişmir bəs. Taşdan duvar qalqanı. Can da verir, fikir verin. Bir dəfə də qaldıraq. Ürətə bilir azim qalqanı. Bu bizə lazım deyil onası da. Bir dəfə də bunu qaldıraq, yaxşı. Their deaths will be painless-ish. Pis kaldırmadık deyim size. Sönmeyen bu bizim taktiklerimizdi. Kaya kerestesi istiyor. Naxş. Ben sata bilirim nesə. Gözde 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 ama. Sat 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 gözde. 10.000 12.000. Özel eşyalar geliştirə bilirim. Yaratıq parçalar. Aga şey. Honestly, I'm as puzzled as you are. Bize ne verir ki bu? Büyük ölçüde, önemli ölçüde. Yaratıq kimi istiyor. Davay artır bunu. Burada ne var? Neyse bir tane onu kaldırdık, best məncə. Ala bilmərik əşyalardan. Bu daşlardan yadınızdadır, bu basit diriliş taşıdır. Deməli başqa daş da var hələ. Birinci bölümdə də var idi. İki növ idi. Böyük daş vardı, balaca. Biri o birisindən ucuz idi. Bu nədir? Aç görüm. Devlər sırlarını bu ulu orta əsiyyərlərdə saxlamayı hep sevmişdi. Bir də buna bax deyir. Tür təkərdə də, tür də bilmirdi belə şey olur, yoxsa? Qəşəy. Aha, yenə qızıldan şeyə gəldi səhnəyə. Başa da göstər. Hə, işdə. Burada Groa kayıp kocasını axtarır. Onu tapmağa beyninə salıb. Haftalarca aralıqsız meditasyon edir. Nə yazıq ki, bulduğu bambaşqa bir şeydi. Ragnarok'a dair bir görüntü. Groa'nın kehanetin xəbəri Odin'a ulaşdı. Qadın bulub bizzat kendisindən dinləmək istədi. Görünüşünə görə duyduqlarını bəyənməyib öldürüb. Demir orman öldürməyib. Şey deyil mi bu ya? Haradı bilmirəm. Devlərin əfsanəvi sığınağı. İlginç. Jotunheim'dan mı yani? Bazı devler öyle sanıyordu. Ama Demir Orman diye bir yeri yok. O bir kavram, mecazi bir cennet. Gerçek değil. Ruhanın ruhu burada tutmuşken küllerinin Jotunheim'e götürülmesini istedi. Odin de bu isteği yerine getirdiğini sanmıyorum. Kahraman mı? Sanırım o kişi...
Mənəm. Fazla var sayımlamlarına. Soyut kavramları harfiyle yorumlayalım. Kainatlara çok güvenmek olmaz deyir. Gerçi bazıları gün gibi ortada mı? Yuxarıdakı aylar, Ragnarok. Aylar nədir canavarlar? Hər şeyin sonu. Yani bu kadar. Ne yapsaq da durdura bilmərik. İlanla torun davası. Yaxşı bunu niye gizlədiblər? Bax, çür. Gördüyümüz şey işte buydu, bax. Bu sensin. Ragnarok'ta savaşırsan. Hayır. Olamaz. Yapamam. Bu da nədir? Maraqlı. Runlardan biri qırıldı, diyar. Asgard yıxılır. Asgard məhv olur, deyir. Diğer diyarlar serpiliyor mu? Yox oldu nəsə birdən. Kimsə. Odin de ölür. Yalan söyləmiş. Qroy, əlbəttə. Odin sahte bir kehaneti önləmək qayrətində. O zaman Ragnarok'u kazanıp Odin'i yeni bilərik. Biz bunların hiçbirine yoxuz. Yoxuq. Ama Asgard'da hücumun başında Tyr vardı. Ayrıca Hel'in ordusu da orada. Elflər ve kahraman da. Yaxşı, yaxşı. Kim olduğu önemli değil. İlk kez Odin'i bilmediğimiz bir şey bilirik. İlk defa ki Odin'i bilmediğini bilirik. Zəfəri önceden görmüşük. Tyr. Kehanetin yolundan yürümeyeceğim. Ama demin... Hayır, yok Atreus. Bu səhvdir, yanlışdır. Amıqsan əsən. Gəl. Danışılacaq çox şey var. Bundan ötə gəlmişdi bu məlumatı almaq üçün. Qura ölüb ha. Gedək. Yerdən tapdıq onu. Neydi Şarik? Ona şarik idi. Bir dənə bu kehaneti oxumaq üçün gəlmişdi ya. Qroanın məbədi. Qro çoxdan ölüb. Qoy bir dənə izah edeyim. Sizə həzm eləyək məlumatı məndən bir yerdə. Qroanın sırrı var imiş. Qroanın məbədinə gəlmişik. Burada bu interaktiv elektron kitabı açdıq. Girdi içinə baxdıq. Əfsanəyə görə Qro dünyanın, yəni Ragnar axtaranda öz yoldaşını təsadüfən Ragnarok'u görür. Odin'e xəbər çatıb. Odin gəlib diriyibdi Qroa'ya ki, danış görüm nədir. Qroa buna yalandan saxta bir kehanet haqqında danışıb. Ki, bəs belə-belə də bütün hamı öləcək, bütün tanrılar öləcək, dünyanın sonu, zırt, bırt falan peşməkan. Biz isə gəldik, realda olan kehanetə baxdıq. Bir dənə Odin ölür. Və Asgard yıxılır, yəni Asgard məhv olur. Başqa heç bir şey dəyişmir. O birisi dünyalar sırpalanır dedi, sərpələnir dedi, nə dedi. Yəni, heç nə olmur başqa diyarlara. Yəni, ya yerlərini dəyişirlər, ya da ki, yəni sözümün canı odur ki, bir dənə Asgard məhv olur, bir dənə Odin ölür. Digər tanrıların ölümünün zadı göstərməyib orada. Kim öləcə, kim qalacaq, yəni kehanətdən asılı deyil, bilinmir, məlumat yoxdur. Və ilk dəfədir ki, Odin'in bilmədiyi bir şeyi biz bilirik. Odin də saxta bir kehanətin yoluna düşüb. Qarşısını almağa çalışır ki, Asgard şey olmasın. Belə baxanda çox fərqi yoxdur, yenə də. Elə, düşündük ki, qarşısını ala biləcək. Və Tyr orada dalaşır. Tyrün də xoşuna gəlmədi, deyir, dalaşmaq istəmir Tyr. Başa düşə bilmirəm, Tyr'a nə olub. Amma qazana bilərik, deyir. Asgard yıxılsa, tək zəyyat... Asgard yıxılsa, tək qurban Odin olmayacaq. Başqa bir yol olmalıdır. Amıqsan sən. Hədəf nədir? Bu diyardan çıxmalıyıq deyir. Diyardan çıxmaq budur. Buradan teleport edib ki, yaxşı alınmır. Buradan getməliyik. Sən nə əzik şeysən, Başqa yol olmalıdır, başqa yol olmalıdır. Gedirsən, Odin'i məhv edirsən, pis yox. Daha Asgard'da yıxırsan. Buradan girməliyik. Gözlə girərik. Orada sandıq gördüm. Buralarda da olmasın. Burada bir Nornir sandığı olmalıdır. Nə Nornir sandığı? Harada?
Nornir sandığı o 3 tane şey olan sandıktı. 3 tane peçat olan. Amıx, Nornir sandığı haradadır? Küçüğe bak, adını çekti. Denen de haradadır? Neyse ki rədd ol, yoxdur. Yəqin elə bizim qırdığımızı nəzərdə tutur. Gəl. Burada çıxmaya odaqlansaq mı acəbə? Aa, balta hanı? Onu eləməliyəm. Davay, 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 davay. Təcavüz, təcavüz. Vur onu. Oha. Işıq elfi, yaratıq külliyyatı yeniləndi. Işıq elfi nədir? Eyni şeydir də. Daha dondurmanı artırıb daha çox donmuş halda qalır. Yaxşı, qəribədir, qəribədir, qəribədir. Odinin bildiyi nədir prosa? Geri diqqətlə qulağa sardıq Odinin bildiyinə. Odin başqa şey bilir, indi başqa şeyin peşindədir. Biz də başqa şeyin peşindəyik. Çürdə vabişə kayfar et. Ay səni amıq. Ay səni amıq. Niyə öldüm? Niyə öldüm? Xeyr ola. Bloklamışdım axı. Sarı idi özdə. Qırmızı da deyildi. Döşə. Məzahir döşə. Döşə məzahir. Qəşəy məzahir qəşəy. Bir dənə dondu saxla onu. Bir dənə də belə. Aha. Bir dənə də belə Kratos'la qırmağını görürsüz orada. Şo, davay, parçala bunu. Belə deyim də sizə, uçan qara elflərdən bunlar daha maraqlıdır. Çünki uçan qara elflər konkret mazgiddir, yəni onların əlləşmək. Bunlar yenə yaxşıdır. Oh, bu kimdir? Hələ nə oldu başlayan kimi? Hop. Getdun. Uçdun. Qənətləri yoxdur ağların. Bu tərəfə deyir, davay, getdik. Başqa yol yoxdur, amma bura qayıtmalıyıq. Necə zəhləm gedir bu gözlər. Aa, aa, amıq da var burada. Aa, döşə, məzahir, döşə. Necə zəhləm gedir o havadakı şeylərdən. Məzahir, göydəkinə döşə. Məzahir, ölsəm sən o bir dünyada nəysə ananı ağladacam səni. Davay, öldür. Canımızı artırmalıyıq. Canımız çox su kimi gedir. Kokteyl kimi içir düşmənlər canımızı. Düş aşağı. Amıqlara öl. Baga düşmüşdü bu fikir verin. Bu şey olmuşdu. Özünə gələ bilmirdi. Arxadan gəldi. Kim gəldi? Baxmaq istəmirəm. Ayda. Yox! Öldüm. Öfkəm də boşa getdi. Bu da nədir görəsən? Birini vursam dalbada şaq-şaq edəcək. Nə oldu? Bizə nə verir bu? Hara getməliyik? Çürün ağzına pox. Çür, haradasan? Daha çox gəlməmiş. Davay deyir, tələsək. Tələsməyinə tələsək. Düz deyirsən deməyinə. Amma dediyinə qulaq asmayacaq sənə. Sən niyə? Burada bu vardı. Bu yuxarı demiş dedi ya. Düzdür, düzdür. Bura deməli qaydası imiş. Biz də imişik. Biz də deyəsən keçən bölüm idi. Burada yarım saat çöldə durduq, gözlədik. Ki bəlkə başqa bir var, bir şey var ki buraxdığımız. Ah! Ah! Qoşa şeyli amıq. Döşə məzahir, qəşək. Buna da döşə. Canımız qıllı.
Tərpənməliyik. Razıyam, tərpənməliyik. Mənə can lazımdır. Da odaqlan Atreus. Hə, sonra. Sonra. Bundan sonra nə? Buradan gəldik. Hə, buradan gəlmişik onsuz da. Orası okey. Hə, lap aşağı düşməliyik. Getdik. Sol yoxsa sağ? Sağdan ara tullandıq. Düşməliyik bura. Düşməyinə düşəyə birinci bir dən bura baxaq. Qəşəy! Üçüncü səviyyə gəldi. Prosta fokuslanmaq lazımdır davaya, çox dalaşmamaq lazımdır. Burada nə var? Burada nəsə var? Yox, burada yoxdur. Burada heç nə yoxdur. Buradan ara. Buranı tapmaq istəyirdim. Buradan da aşağı düşməliyim. Qayıtmağın imkanı ayda. Deyəsən yuxarıda nəsə bıraxdım. Və qayıda bilməyəcəm ora. Həəəx, tələsdik, tələsdik, tələsdik yersiz ki. Oh, dalaşır. Şimdəsə. Bəsdir. Oha, Alva, bu kimdir? Qəşək. Çür, amax, kömək elə, bizi parçalayırlar axı burada. Aha! Belə eləyə, yaxşı. Olsa belə, biz belə eləyəndə o işini eləyə bilmir. Aa, Tür öldürdü birini. Tür öldürdü, şeyə quruza düşdü. Tür öldürdü, quruza düşdü. Aa, temaya bax. Türün deməli, şiddətə qayıtmağı buradan başlayır. Biraz da qılınçlarla dalaşaq. Aha! Döşəmə zahir! Qaşək! Qaşək! Ağzının üstündən bir dənə. Qadındır deyəsən ha bu. Heç nə namiyok atmaq istəmirəm, o yenə də. Ah! Az get burdan! Aha, bunu şey eləməyin yolu yoxdur. Ay, yo, bak gicdədim, bak gicdədim, bak, bak, hücə gicdədim, bak. Ay, sənin! Yox! Amıq qoyma. Can doldurur. Can doldurur amıq. İt qızı it. Öldüm. Ayda. Ayda. Cana baxmadım. Heç canına doldurmasaydı udmuşduq. Tür quruza düşdü burada. Döşə, əsəb elədi mənə. Aa, iki kərə. Başa düşdüm. Tutmamışdım onu, indi başa düşdüm. İki dəfə basmaq lazım imiş dalba dal ki, onu əlgənləyəsəm.
Mən də bayaqdan sıxıram, bir dəfəm basıram. Sən nəmə iki dəfəm prosta çıxmaq, çırpmaq lazım imiş. Əm mən tərəfə araba atırsan sən oxu. Özün fokuslana bilmirsən ona. Ya fokuslana belə. Belə. Fokusu dağıtdım ya. Aha, niyə? Ay sənin ananı! Hala! Köpək qızı. Döşə ona, məzahir. Bu məndən sürətli deyə it qızına bax. İkinci dəfə zərbəmi yarım çıx saxlayır. İt qızına bax, sən imkan verərəm səncə bu dəfə odasan. Hala, qalsın peçində. Get peraşqını pişir. Aha, qayıdır, qayıtmağı da var, yadından çıxılır. Elə bir sən döyüş patternini öyrənmədim sənin. Hala, it qızı. Qəşək. Qolu getdi. Qızdan da ürəyə getdi. Qılıncını soxduq özünə. Bunun çətin rəqib idi. Valkür qədər deyil amma. Yaxşı sən çür. Yaxşı deyiləm, yox. Nəyə götürdük? Səfər röndü. Kalkan əkləntisi. Səfər röndü. Kaçınılmaz sonun yaxlaşdığı anlarda iyiləşməyə hızlandıran kalkan röndü. Çift mavi çəmbəli saldırıları engəlləndiyində LB düyməsini iki kərə bas və ya savuşduğunda bir dolum sürəsi lütfu sağlar. Yox, təpəsinə dəysin, lazım deyil. Ancaq elflərlə davaya işləyir. Türk quruzladı çünki birini öldürdü bilmədən. Bitti. Heç nə də bitmədi. Nə var, Rala? Mən... Hər şey yolunda gedəcək, Tür. Gördün də nələr oldu. Mən sizə demişdim axı müharibə arxasına getməyəcəm sizlə və yenə də məni soxdunuz və az qardın yıxımına doğru yürüyürəm indi. Seçəyinəmiz var. Həmişə var seçim. Mən sizi savaşda aparmayacam qabağa. Etmərəm. Mən artıq o tanrı deyirəm. Dalaşmaq istəmirəm. Amma sizlə bir yerdə deyir, qaçmaq olmur davadan. Yolduyunuz, yetdiyiniz yollarda hər yerdə döyüşdür. Olamaz. Əlini kəsdi. Yox! Atreus! Aa, poxa düşdü. Ay, gölün içinə! Ruh gölü, amıq! Kratos çıxartdı. Dayan. Buraya, zincirlərin. Qəşək. Davay, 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 qaldır bizi, amıq. Ya bu nə zəif tanrı da? Əslən zəif deyil, gücünü göstərmir prosa. Bu arada şeydəki səhnə budur, treylərdə. Çox adam elə bilirdi ki, Tür bunun silahlarını ilk götürüb işləyəcək. Fikir verirsiniz, Türün əlindədir. Baba, bu səhnə. Baba, bu səhnə. Sağ ol, sağ ol, brat. İki dənə savaş tanrısı əldir olub. Mimir də orada sudaymış, aynən, aynən, aynən. Çıra pis oldu, yazıq öldürmək istəyir, amma öldürmədi, heç nə olmadı. Bir şey oldu mu? Ya, çimdim prosta. Yox, əfəndim. Çürün boltları oynadı beynində. Hey, Çür. Çox sağ ol. Dediklərim üçün bağışda. Niyyətim? Yox, mən üzgünəm, deyir. Mən bağışda. Heç gəlməməliydim.
Bir davay şey olmayaq, qalmayaq da, başım. Yubamayaq. Yubanmaq olmaz. Nəsə vağ vağ edir. Nədə o vağ vağ edən? Bu arada size kiçik maraqlı bir fakt, eğer bilmirsinizsə, Kratos niyə ağdı və bu qırmızı xətlər niyə üstündə var? O vaxtı Kratos döyüşlərin birində bir kəndi yandırır və orada günahsız insanları öldürür, sərkərdə olan vaxtı Sparta. Səhv eləmirəmsə belə idi, səhv eləmirəmsə düzəldim mən rəylərdə. Orada bir dənə büyücü var idi, büyücü son sağ qalan adam idi, bunu lənətlədi. Ağ rəng yaxdığı, yəni yandırdığı evlərin külüdür, şəhərin külüydü də kəndin. Qırmızı işarədə isə masum adamların qanı. Bax, tək istədiyim şey doğru olanı yapmaq. Ayrıcə kəhanətə görə, hədi bastı da, bəstir, kəhanəti bağla. Bax, axtardığın şeydə döyüş tapamayasan, ancaq qan tapasın. Bəlkə nə eləməliyik? Heç nə eləməyəcəyik, prosto da oturub durub baxacaq. Bəsdir. Ancaq bu təhlükəyə gedək, sonra danışarıq nə eləmək olar. Açı sanki Odin qapıda. Buranın sırrı, mistik keçidə doğru get. Gedək də gedək. Oha! Qara elf saldırısı, şaşırdıq mı? Ayda, nifrət edirəm də bunlara. Necə nifrət edirəm qara elflərə? Uçurlar axı bunlar, bir yerdə durmurlar. Bunlar ancaq belə. Buna isə zəifliyiblər elə bil. Yəqin ışığa görə, ağ elfə gücləşir deyə buna zəifliyib. Bu nədir burada? Ha, götür. Buradan çıxmalıyıq deyir. Nədir bu? Qəşək! Buradan. Qəşək! Ha, bunlar dalaşırlar ki burada. Ha, dalaşıb qutardılar. Dalaşıb qutardılar. Amıq sənsən, indi gəl mavi ışıqla zadına. Yəni, qara elf niyə ışığın gücünü işlədir ki? Bu mavi ışıq şeydir. Yaxşı ki atırayı var ya yenə də, arada deyirəm basır oradan düymələrdən. Düymələrdən basıram, arada şey edir, oxlardan atır. Mən düymələri basıram yəni. Davay! Şart ağzından bir dənə. Davay, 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 hop, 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 hop. Aha, bab, buna görə nifrət edirəm bax. Buna görə belə. Belə. O da belə, di git. Mükəmməl. Çürdüm o, hə. Getdik. Gidəlim, gidəlim, davay, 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 davay. Füşən partladılar elə. Aha. Bax, bunlar cəlddir, bax. Aha, mənə kim qoydu? Aba, aba, bir də bu hərəkətlərindən xoşlamıram mən, get! Amıq. Ha, öl də. Amıq! Qəşək. Yəni, amıqsız, siz ara qaçırsınız. Görsünüz, mən burada güc işlədirəm. Müharibə tanrısına qarşı hörmətsizlikdə axı zərbəsindən qaçmaq. Digit. Bu da belə. Xəşil oldu. Başqa kim qaldı, deyən? Ata bu tərəf, deyən, ata, deyən. Atan səni yesin, gözlə görəm. Burada yol var, yol. Nəyisə, gedək. Gəldiyimiz yerə qaydırıq, elə bil. Düzdür mü? Mistik keçidə 190 metr. Burada da gələcəklər.
ikisini də döşəyəcəm. Mənə fərqi yoxdur onsuz kimlə dalaşmaq. Oha. Mən sonsuz döyüş olsun, it olsun, pişik olsun. Sığallamaq heyvan olsun. Ay sənin ananı, sən bu niyə belə sürətlidir bunlar? Aha. Aha. Döşə bunları sən canım. Ağ heyflər çox çətin olub burada. Bossa qarşı bunu istifadə eləməyə mənasını görmürəm. Ancaq canın az olan vaxtda. Mən çalışıram əsəbi olan vaxtda edeyim bunu. Yəni sözə nəsə mənasını özüm əsəbi olanda. Bir get. Davay, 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 döşə onu divara. Bir dənə də belə dondur. Bir dənə də belə dondur. Bir dənə də belə tax şişə. Hə, ölmədi. Götür onu, onu da götür. Getdik. Getdik, çür də amıq. Tövbə eləmişəm, tövbə eləmişəm, nə bilinə. Xiyarsa nəsən. Diyetaya oturub elə bil. Müharibə tanrısıza, niyə amıq? Köməklə. Köməklə çıxım. Diğer tarafa buluşuruz. Xiyara bax. Səviyyəsiz. Qoydu getdi. Bəs mən? Hə, bək burada yer var imiş. Aha, mən də qaldım yerdə. Təbii ki. Davam eləyin. Hayda, Atrey yoxdur. Atreysiz dalaşacağım. Aa, yox, yuxarıdan gülləliyir. Gülləli, oğul. Bu bir. Bax, dostunun ağardım. İndi sən deliliyizim. Gözü görmə, haradasan. Bu büyücüdür. Git. Fikir verin, mən döyüşdükcə şey olur, silahların rəngi də dəyişir. Nəsə, gedək. Qızır elə bir silahlar. Şart. Bax bu, bu bizim sevdiyim, no, sevdiyim hərəkətdir, yaxın döyüş hərəkətdir deyək, döyüş. Vso, qutardı. Divizyeniya qutardı, diviz. Onlar da deyəsən orada dalaşır, hə? Ya, ya, nə, ya, nə? Belə çıxıb, vso, çıxmışıq oya, ha? Hər yerdə pişən yatırlar. Aa, quş gördüm, modin gördüm. Artıq gedə bilərik, xahiş eləm. Demək olar oradayıq. Bu tərəfdə, yana hala, mən o quşu nətər öldürürüm. Heç yolu yoxdur, çatmaz. Bəlkə də çatar, gözü görürüm. Az, az qalır, fikir verir. Bəlkə belə güclə ataq. Ha, ora çatır. Güclə buranda çatır. Xiyara bax, deyən, burdan ora dağa çatırsa, niyə oradan ora çatmır? Quşa. Bu biraz da qaldıraq. Mən inanıram, Kratos, bacararsan, at. Sən xiyarsan, Kratos. Birdən gücən. Çox yaxın görünür, yəni çata bilər qədər görünür. Sonuncu yoxlama. Dənəmə. Bundan... Yox, çatmır. Daha yuxarı çıxmalı, yuxarıdan sonra vurmaq üçün. Bəlkə Atrey vurur. Ha, Atrey də rədd olub gedib. Xiyarın biri xiyar.
Ay yox, ürəyim orada qaldı. Keçid açın lütfən. Ürəyim orada qaldı axı. Nəysə, hələ gedək görə Niflheimə görə orada dəyər ümumiyyətlə sandığı açmağa yoxsa yox. Seçə bilirik yoxsa birbaşa sindirin evinə. Oha, bu nə də lan? Dərdin savaş mı Atreus? Buradakıların çoraqları nə halə gətirdiyinə bax. Artıq heç birini kaldıramıram. Getdi. Nə oldu la? Ehtiyac yoxdur tələsməyə. Şöyle bir göz atalım bakalım. Hıx, bu nədir? Akmanın altını. We will discuss it back home. Neyse, bir gidelim de danışacağız. İgnor eləmirik. Aa, yaralı heyvan. Yes. Xəritədə xəzinənin yerini bul. Buna bax, heyvanın ağzı içi. Görə budur, Akbanın altını. Akbabanın altını. Bu söhbət yadınızda atırdıq belə. Şak şak eləyir də, eyni anda cırılmalıdır üçü də. Ki keçid açılsın. Çıxıyorum buradan. Neyse belə, bu da belə qutardı. Türü göndərdik Sindirin evinə. Küsülü halda, kefsiz halda. Aha, Sindirinin şey. Oh, bir dənə quş. Mən burası maraqlıdır da yenə də ki, dəyərmi bunların arxasıyla getməyə? Mənə bir də şey maraqlıdır. Bunu Atrey vura bilərmi? Zəhləm gedir bundan, quşlardan. Hərəkət trayektoriyası qəribədir. Buna. 8 kimi də elə bil. Qəşək. Öldürülən quzğun Odinin gözləri. Salam mələk. Üç bucaq, bu nədir, nə versən bizə? Atreus çöldə acı çəkən bir yaratıq duydu. Bu fırtınadan mı? Vay canına. Sən Alfheim'i yaxşı bilirsən. Sən də duyduğum şey nə ola bilər? Maalesef hayır, elflərə aram heç yaxşı deyil. Uzun hekayədə amma istəmirəm, nəyəsə. Kova maddəsi. Yapış yapış bir şey, yenə də bol şans. Kumların sırrı. Kulağınıza kumaş tıqlayan da kumaş kaçmasın. Silahlarda Leviathan var. Aa, donmuş alev veriblər bizə. Nə zor. Qaldır görüm silahın gücünü. Aa, bu alta deyir daha güclü olmağa baş davam edir. Yəni də çünki mən işlədirəm. Kaosun qılıncını amma artıra bilmirəm. Yaxşı. Zordakı yaratığa ulaşmanın... Aa, kumların... Dən, nə qədər görəvimiz oldu burada? Budur, heç bunu bildim. İyiliklər, kumların sırrı, işlər. Bir də bu. Ağzın içidir qəribə. Taparıq yəqin ki. Deyən, gəlmişsiniz nə eləyək? Bir dənə birinci... Helfheimə gedək. Ey, yoxsa Niflheim idi? Hansıydı bu yuxarıdakı? Bu Alfheim'dir. Niflheim. Hə, bu. Gəlin bir dənə bura gedək birinci quzğunun ağacına. Quzğunun ağacında görək şey varmı? O sandığın içində nə çıxır? Görək ümumiyyətlə dəyərmi ondan ötürü quşları vurmağa, vaxt itirməyə? Mir, tuhaf gələ bilər amma öləndə insanlar nə baş verir? Hər canlının bir ruhu, ruhun da 4 parçası vardı. Biçim, akıl, istiqamət və talih. İstiqamət devlərin, cücələrin, elflərin və heyvanların ruhlarını Alheimdəki ruhlar gölünə yönləndirir. Orada tüm ruhlar parçaları Alheimiyə yücə işığına təslim olur. Fenrir orada mı? Ruhlar gölündə. Ruh istiqamətini kaybetmədiyisə evet. Ora gedir.
Aa, deri Fenrir'in ruhu göldə. Uşaq nəsə görüb deyəsən gölə düşəndə. Boş-boşuna soruşmaz ki, Fenrir'in ruhu göldədir. Məncə uşaq dirildəcək Fenrir'i. Mənə elə gəlir. Necəsə. Sana yeni zımbırtılar dövə bilirim. Gözə baxım görüm nə dövə bilirsən yeni. Sevaların cə gibi ağaca sallandıq, o irfan kazandıqca biz tutaqlaşdıq. Ha, nə var bunun içində? Ver görüm. Ağaçda sallanmaq, bel zırhı, uzun göz yaşları kuşağı, uy da ne zor şeydi. Oha! Savunma şans. Ama çok zor görünür, elə deyil. Sağlıq taşı, öfkə ve teçhizatların iyiləşdirmə oranını artırır. Süper daha deymişsən, xarici görünüş olarak. Kəmərin üstündə quzğun şəkli var. Hələ bunun ön bədən zırhı görün necə gözəldir. 5 dənə quzğun öldürsək. Gözə görə bu bizə şey zireh yücləndirəndə nə olur, nə verir? Quzğun. Üçüncü şey yoxdur bunun. Ayda bu yaxşı olmadı bax. Bunun qızıldan olur. Mən bunun xarici görünüşünü götürmək istəyərdim. Çünki mən xatırladığım qədər bu bölümdə God of War 2-də paltarın xarici görünüşünü götürmək olur təkcə. Yəni bir dəqiqə deyəcəyim bir şey var. Bro, kədərin taliyə inanırsan, inanmam. Alın yazı olsun ya da olmasın, hər türlü seçim yapıb bir şeylərdən vazgeçsin. Bu qəşək şeydir, bax. Deyir bir şeyi qazanmaq üçün bir şeydən keçirsən. Ona görə Kadir deyilin şey yoxdur. Gedən Niflheim'də yan bölümləri eləyin. Alfheim'də daha doğrusu. Xaritəyə git. Biz hara getmişdik, kamyonlar, bax bura. Gedən orada kamyondakı yaratıqdır nədir onu xilas eləyin. Çünki mən sizə söz vermişəm ki, yan bölümlərlə bir yerdə kəsəcəyik oyunu. Alfheim'ə geri qayıdırıq. Bitməmiş bir işimiz qaldı. Çoraqlarda duyduğun şu yaratıq var da. Biraz kafamız dağılır ha. Hə, xatırlayıram. Davay, getduq. Getdi o yaratığın arxasıca. Bu tərəfdə idi, eləmi? Oxu görüm. Aa, itlər. Bizim itlərdir o. Yox. Bunun hatır lüklər nə? Bu nə doğaya aykırı. Bu ne dala? Bu heyvanlar nədir? Gulon, Vanheim'de yaşayar. Burada ne arıyorlar bilmirəm. Abi bizim için gəliblər. Bunlar Vanheim'de yaşayırlar. O Vanların dünyasında. Bunlar burada ne gəzir ki? Bizim için gəlmişsiniz siz? Wow. Maraqlıdır. Kızak çekmeye de bilirler. Ha, biz sirk idare edirik. Evcil Gulon hə? Bir yaşıma daha şey. Tırıç. Ha, yol uzundur ya yəqin ona göre. Gözlə. Orada sandıq var amıq. Astanovka, bu birinci astanovka buradadır. Min getdik. Baxma da azdı miqdarda olsa gümüşdür yani lazımdır. Kertek gümüş zat demeyeceğim ona, şimdi gümüş deyin de bilin de onu nəzərdə tuturam. Bölge kəşf edildi, çoraklar. Sənin yaralı hayvan hangi yönde biliyor musun? Yoxsa öyle gezirsən. Heç bir şey işlə bilmirəm. Ətrafa baxmaq istəyirəm. Oh, bu nədir? Bu nədir? Bu nədir? Sürüf kalıntılar. Nəsə yaxşı bir şey oxşadı ha. Ətrafa burası baxmaq istəyirəm. Ay gəzirəm. İki metro tərəfə irəliləmək. Çox kum var. Bu fırtınada kapıdan geçəməz. Geçəməyiz. Bu nədirsə bilmirəm. Nəsə kapıdır ama necə açılır. Şey, deyəsən onu şey açır ha, o
Tülküydü nə idi şeydə tapdığımız? Evin yəsi. Ağacın yəsi. Gözlə, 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 orada şey var. Götür bunu. Dən görüm nə yoxşur bu. Hə, ölü bir yüz-yüz az görünmür. Aha. Çeyti gümüş. Yani orada nəsə var, quzğunu gördüm orada onsuz, Odin'in quzğununu. O quzğunu öldürək nağdı. Görmüşkən. Bizə çünki 5 tane əs də lazımdır. Mənə maraqlıdır zırh necə görünür yani. Xatırladaq ki birini qaçırdıq. Çünki necə keçəcəyimizi bilmirdi ora. Daha doğrusu necə çatacağımızı. Oha. Eşitmir də indi bizi bu. Oğlum elə belə məsafədən də döyüşmək lazımdır mənə döyüşə girmək. Qoy uşaq dalarsın. Gənclər irəli. Gənclər irəli. Aa, balton içində qalanda donub qalır ki, heç bilmirdim. Oha, bu nə də la? Buynuzlu zatdı. Bu güclü bir şeydi. Aha, uhu. Düzdü. Sən öl. Ala. Uhu. Hı, yaxşı. Çoban kinə nə? Atrey, sən korsan. Çolaqsan sən Atrey. Aha. Aha, aha, nə oldu? Nə oldu? Nə oldu? Nə marah etmədi. Sevmirəm da bax belə elflərlə dalaşmağı, amıqlarla dalaşmağı. Daşım da yoxdur, yəni sağaltma daşı elə yerdəyim ki. Sarsımlətmə deyildi, bax gördünüz, bu yaxşı daşdır. Qəşək, parçala. Ay yox, parçalamadı, pox kimi yerə çırptı. Nə bu nədir? Kara elf lordu, o heç, onu bildik. Bağlı dəri. Sizə bağlı dəri verdi, 5 dənə özdə. Boşuna gəlməmiş bura. Aç görüm. Look here. Buraya bax. Kulenin maksadı. Konsül. Bu nədir? Boru. Artifaktlardan biridir bu da. Xəzinələrdən biridir. Əsər. Burada orada da nəsə var. Götür bunu, götür bunu, bunu da götür, bunu da götür. Yaxşı da gəldiyimizi kompensasiya elədik. Bu xəritədir deyəsən, hə? O da nədir? Diaqram. Yeni iş, kayıb sayfalar. Kitabın kayıb sayfalarını bul. Yaxşı. Bizim düzələrdən birinə göstərdiyim. Nə yapacaqlar bilirlər. Yəqin zirehin parçalarıdır. Yəni 4 dənə səhifə tapsam zireh tapma öyrənəcəklər düzəltməyi. Bilek zırhı nə? Bu nədir? Görkəmli parıltı zehdivin. Qüvvət artırır, amma candan azalacaq da bizim. Son saniyədə kaçınmaq diyar değişiminin etkinləşdirərək keçici olaraq çevrədəki düşmanları yavaşlatar. Ooo! Amma sizə deyim, çox möhtəşəm zirehdir. Fikir verin. Çox qəşəng görünür. Effektli də qəşəkdir, bax. Yavaşlatma sürəsi. Yəni elə bil ki, bunu gücləndirsək biz, 4-cü səviyyədə özdə. Qüvvətdən daha yaxşı, 28 verir. No, candan vermir də, canımız azalacaq. Bunu eləsək, canımız olacaq aradasa 160-150 falan. Amma effektə superdir də, yəni sizə deyim. Mən elə bil ki, belə çəkindikcə ətrafdakı şeyləri yavaşladır rəqibləri. Bilirsiniz, boss fightlarda nə qədər lazım olur, saniyə söhbəti. Boss döyüşlərində. Aha, orada mağara görürəm. Bax, varlığın sümükləri, onun içində xəzinə var, oraya getməliyik. Çünki bizə xəritə veriblər, xəzinə xəritəsi, onun içindədir. Onun içində getməliyik, ağzının içində. Bax, budur, xəzinə.
Parçalanmış ruhun kayak keristesi. Hazine haritası tamamlandı. Tablanmış metal. Neyse vacib materiallar topladık demişsə. Aksesuar ölümcül infilak. Deyan orada nesil heyvan gördüm ama heyvandan evvel bir tane atraya gidelim. Atrayı aksesuarın bir tanesi de var al. Atan. Bura aksesuar. Ya, bu nedir runik? Bu nedir ölümcül infilak? Runik oxla öldürülen düşmanlar partlayarak çevrelerine orta şiddette hasar verir. No, heç neden daha yaxşıdır yani. Prost partlamaqdansa. Prost ölmekten. 6000. Demek ki sürekli don tamamen doluyken LB düğmesine basarak göstereyi tüket ve etkinleştir. Leviathan baltasının tüm yakın döyüş saldırılar bir sürü boyunca uzun mesafeli buz dalgaları ile güclendi. Bu kaşı söhbət deyimsə. 1500. Al geçsin. Biz varlıyıq. Buzun uyanışı sırasında nişan alıp R2 vursam, Leviathan baltasının çok yüksek hasar verip buz uyğuları ve düşman gardını düşürə bilir. Bu ne deyil? İntiham hasadının süresini hasarını artırar. Ha bu. Bu kaşı söhbətdir. Ne kadar 3000. Çıplak yerlə ilişki düğmələ basarak Leviathan baltasını hızlıca geri çağır və güclü bir dönem saldırı yap. Ama kaşı söhbətdir ama hələ ki yox. Hortum süpürüşü. Hoppa bu kaşıydı ki. Duruş değiştir. Yeni duruşa geçincə R1 düğməsinə basarıq. Maraqlı şey oxşuyur ama bilmirəm necə istifadə edəcəyik. Baş çıxara bilmədim. Bu test lazım olur məsəl üçün döyüş vaxtı. Buna da gücümüz çatır, al geçin. So, bunun dibinə qədər aldıq, qaldı bunları elə bil ki yaxşılaşdırmaq. Bu arada birinci bölümün problemini həll eləyiblər. Birinci bölümdə sən bunları hamısını açırdın, sənin əlavə nə qədər pulun qalırdı xərclənəcək. Xərcləyə bilmirdin, amma indi sən elə bir var olan gücləri daha da güclü eləyə bilərsən. Bu nədir? Bu ne deyir? Düşmanı depar atıb sıçrama saldırısı yaparaq səndələtir. Sərsəmlətmə. Mənə bu lazım deyir. Sərsəmlətsin pastayını düşmənləri bu. Şu, bu qədər. Day bunlara baxmadım. Sonik rezonansı. Yaxşı söhbət ama elə ki yox. Bu ne deyir? Aa düşmənlər. Dalaşın hə amıq. Davay. Siz burada da varsınız. Mən elə biləm ancaq cücələrin dünyasında siz. Hah. Dur amıq. Dur. Tənbəllik eləmə, dur dalaşaq. Ala, uçdun. Bir dənə belə. Buna bax, sürətli damıq. Getdun. Aha. Bu cücələr olmaya da. Partlayacaq. Pox yiyecek. Partlasın da nə qədər istəyir. Partlasın. Arxamda deyir. Arxamda birlim tüpürəm var. Bir de bu cücələr. Bu da belə. Azman kimdi la? Aha. Batırdım komboları. Qəşək gül kimi komboların içine bəhməz elədim. Yenə də belə. Bu da belə. Belə. Başka sonuncu rəqib. Şöpçülardan onu da atırayım boynunda. 200 mənə verdi. Bu nədir? Yaratıq parçaları. Gəl oxu. Oxu amıq, oxu. Burunlar. Cəhalət çölü. Üzüyorum buralarda nəsə qalıb. Şöyle bu, bundan ötürü. Yani yuxarıda sandıq var, deyan, yox. Sandığı qoyvara gedirəm.
Bak bir dənə qılınca ora nədir o? Qarmaq kimi atıb çıxa bilərsən də. Burada niyə tək də qalxırsan bir də? Götür görüm. Bu gidiş sağlam şiir kolleksiyonu olacaq ha brat. Niyə təəccübləndin ki, xalqın kültürü ilə məşğul idi adam. Təəccüblənmədim. Sadəcə hörmət elədim. Adamın şiirlərini fikirləşin bütün diyarlarda axtarıq. Görkəmli parıltı kəməri. O buna bana ne zordu? Savunma. Görkəmli parıltı kəməri. Bu şeydi də. Bilek zırhı, görkəmli parıltı şey, görkəmli bel zırhı, parıltı kəməri. Uyda, bunu mən onda göğüs zırhını istəyirəm baxmaq. Qəşəng olsa geyinərəm. Ya da yox. Prosa baxım da şeyinə baxım. Setup'ına baxım görüm nə verir mənə. Biz xarici görünüşünə çox baxmırıq da, biz əsas özəlliklərinə baxırıq. Bizdəki zırh bu dəqiqə ən yaxşısıdır məncə. Can verir, savunma verir, qüvvət verir, nə istəyirsən başqa? Sırf balta ilə döyüşmək üçün də. Biz heyvanları harada saxlamışdıq ya burada. Burada nəsə böyük heyvanlar var, fikir verin, sümükləri çoxdur. Bu heyvanlardan burada çox idim. Bizim nə boydarlar ey? Hərəsi bizim ilan boydadır. Bura nədir belə? Hə, orada oldu. How do we reach it? There's caves and tunnels are plenty out here. Let's find one and see where it takes us. Söhbət bilsiz nədir? Deyir ki, bu yaratıq bunun içindədir deyəsən. Amma deyir nədirsə deyir baba tüpürür də bu tozu dumanı da. Odur fürən. Belə başa düşürəm ki, tozu dumanı saxlayacağıq biz. Deyir bir yol tapıb içinə girməliyik şeyin. Yeraltı tunellərin. Mən ətraflı dolaşmaq istəyirəm sırf o göyüş zırhı var ya yox deyə. Bir ət, buna bax. Və bu, görürsünüz, bunun içinə girməliyik. Bir ətrafa baxaq. Ətrafa baxaq. Biz deməli buranı gördük. Bu qapını aça bilmirik. Burada sual işarəsi var. Bu suluya əkli. Burada nəsə var. Burada keçiddi, o heç. Burada nə var? Gözlə. Deyir iştahı artıran sandıqdır ama qum olmasaydı da qum mani olur. Mən belə başa düşürəm ki biz bəzi sandıqları, bəzi şeyləri buranın qumunu dayandırandan sonra ala biləcəyik. Görsən qum, qum öyləykən oraya zor çıxarsın deyir. Başa düşdüm, bura deməli qumsuz gəlməliyik. Qumsuz da odur deyir. Belə başa düşürəm ki yaratıq nədirsə acı çəkən, həmən yaratıq tipdim bu küləyə qaldıran. Metre buranı deyir elə mi? Oranı bildim. 30-40 metre budur. 20 metre göstərir. Budur. Burada çıxa bilmirik. Ona görə davam edəyik prosesi səyahət eləməyə. Kuru qurmaq istəyirəm hər yeri bilmək üçün də. Bəlkə də şeysiz daha məntiqli olardı. Sən de bu qar çovğun olmadan. Daha doğrusu qum fırtınasıdır bu. Ala görsünüz bir dənə də sandıq. Düz şeyə gəldik çıxdıq. Aha. Qəşəy, nəsə burada bir şey tapdıq ev kimi. Otaqda da mağara kimi giriş tapdıq. O birinci bura baxaq. Bax burada mağara var. Mağara girişi. Qəşəy bura girməliyik. Gözləyin ha, qaçmayın ha, qaçmayın o. Hədəfimiz oradır, hədəfimiz oradır. Qaydacaq hədəfə. Birinci bir dənə quru quraq bütün hər yerə. Aha. Qəşək. Burada nəsə var. Bağlıdır amma. Nədir bağlı olan? Başa düşdüm. Elə vurmalıyıq ki yuxarıdakı da geçsin. Deməli bu bıçaqdan vurmalıyıq. Yox, yuxarıdan vurmalıyıq. Ya yox. Ha, yuxarıdan vurmalıyıq bunu. Bunu yuxarıdan vurmalıyıq. Ki yuxarıdan aşağı geçsin hamısı.
Və bu şey sandıqdandır deyəsən. New Orleans sandığı nədir? Yuxarı nətər çıxa bilərik? Dən baxım görüm. Buralara yuxarı çıxmanın yolu var aradasa. Olmamış olmaz. Və buralara niyə çıxa bilmirəm? Çıxa bilmirəm. Kədər. Amma burada nəsə döyüş yerindir. Buna baxın. Buralarda qum basıb yenə. Bura əsl döyüş meydançasıdır. Burada nəsə var? Orada yaxşı bir şey var hətta deyim sizə. Mənim təxminlərimə görə. Onun üstünə çıxmaq çətin söhbətdir. Mən deyəsən başa düşdüm. Başa düşmədim. Niyə belə elədi? Bunu atdım. Bu belə geri qayıtmalıdır. Hamısını yara yara. Niyə qayıtmadı onu bilmirəm. Ha, biraz belə məsafədən götürməliyəm. Xeyr ola. Niyə yarmır o birisiləri? O birisiləri yarmır. Belə olmamalıdır bu. Nə pisdəydi. Deyən tapmalıyam bunu hər şeyini. Sirini. Çömelmək də olmur. Bunun başqa yolu mu var? Bunun başqa yolu budur. Aha. Bak bir anlık tuttu. Niye eləmir indi yenə? Yox, bunu yoxlayacağım ben. Ah, bitirim. Və ikincisini çəkirəcə. Bu elə eləməli ki, üçün də vursun, qırsın bir udara. Qaytaranda, bak belə. Ben yaşlamır yenə. Yaşlayır yaşlamır, ona tar olur. Abi şu işlədi. Deyirəm də bu işləməli də bu belə işləyir. Sandıq. Adi qırmızı sandıq. Ümid edirəm içindəki material önəmli bir material ola, çünki olmasa yəni cücə çəliyə, hə, önəmliydi. Önəmlidir, önəmlidir. Dəyərdir onda bu boyda əziyyət çəkməyə. Ya itlər arxamızda gəlir, ya ağıllı itlərdir. Burası mənə maraqlıdır, bunu kim bizə göndərib? Freya göndərib mənə elə gəlir. Mənə elə gəlir ki, Freya göndərib. Bunu bildiyim, bu qum açılmalıdır bunun üçün. Nəsə, getdik. Gedək o yaratıqdır nədi, yerin altına mağaraya girək görək. Mənə elə gəlir ki, Freya'dır bizə kömək edən. Getdik. Məncə artıq bölümü burada bitirmək olar mağaranın düz girişində. Alfheim'dəyik, Alfheim'də yan görə bilərək eləyirik. Xatırladım ki, Alfheim'in məbədindən qaçdıq. Çürü yola saldıq, çürü küsüb bizdən. Biz də nəsə məbəddə nəyisə öyrəndik, zırt pırt falan peşməkan. İndi gəlirik Alfheim'də yan görə bilərək keçməyə. Necə ki, Svartalfheim'də, yəni cücələrin diyarında keçirdiksə. Mən sizinlə sağollaşıram. Bir daha xatırladıram, sponsorumuz kimdir? Kralgames.az oyun seriyasının sponsoru. PlayStation oyunları ala biləcəyiniz ən zor yerlərdən biridir. Şəxsən oranın müştərisiyəm, ona görə tövsiyə eləyə bilərəm. Kralgames.az Instagramda da yaza bilərsiniz, səhifə də var. Sağ olun, növbəti bölümlərdə görüşənə deyək.